Erkən orteslerin başlangıcında biz sizden evvelki derslerimizde bu hafta danışmıştık, qeyd eləmişdik ki, Albaniyanı ve ümumiyyətlə bütövlükdə Cənubi Qafqazı ələ keçirmək uğrunda Sasani ve Roma imperiyaları arasında kəskin mübarizə gedirdi. Biz artık öğrenmişik ki, 227-ci ildə Sasani hökümdarı Ərdəşir Babəkən Atropatenanı işğal etmişdi ve Sasanilər həm də Albaniyanı ve İberiyanı da öz təsir dairələrinə almağa çalışırdılar. Nəzərinizə çatdırım ki, 3-cü əsrin ortalarında istər Albaniyada, istərsə də İberiyada olan hakimlər əsasən Roma pərəst siyasət yeridirdilər. Elə bunun nəticəsi idi ki, Roma ilə Sasanilər arasında gedən müharibələr zamanı bunlar daha çox Roma'ya meyl edirdilər. Tarixdə məlumdur ki, 260-cı ildə Sasani hökümdarı 1-ci Şapur Roma ilə müharibədə böyük uğur qazandı, qələbə çaldı. Hətta Roma imperatoru Valerianı əsir götürdü və əldə etdiyi bu uğur haqqında müxtəlif ölkələrə, o cümlədən Albaniya və İberiyaya məlumat verdi, məktub göndərdi və bu dövlətlərin hakimlərini itayət etməyə çağırdı. Lakin həmin dövrün hadisələri göstərir ki, nə İberiya, xüsusilə nə də Albaniya demək bu məktuba müsbət cavab vermədilər. Həmin dövrdə Albaniyada hakimiyyət başında olan 1-ci Vaçi Roma ilə ittifaqı Sasanilərə tabi olmaqdan üstün tutdu. Bununla belə, ümumiyyətlə bu dövrdə Sasanilərin Roma'ya qarşı müharibədə əldə etdikləri uğurlar bütövlükdə Sasani-Alban münasibətlərini də həll etmiş oldu. Az sonra, yəni 262-ci ildə 1-ci Vaçenin vəfatından sonra elə həmin il Albaniya Sasani İmperiyasının tərkibinə qatıldı. Və bunu təsdiq edən yazılı mənbələr də var. 1-ci Şapur özünün əldə etdiyi uğurları Nəqş-i Rüstəm məbədində divarda həkk getirmişdi və o işğal etdiyi ölkələr arasında Albaniyanın da adını çəkirdi. Beləliklə də Albaniyada Sasani hakimiyyəti bərqərar oldu. Lakin bu hakimiyyət heç də həmişə möhkəm olmurdu. Misal üçün, 1-ci Şapurun ölümündən sonra Albaniya yenidən Sasanilərin təsir dairəsindən çıxdı və müstəqil xarici siyasət yeritməyə başladı və bu siyasətdə də Roma ilə münasibətlər xüsusilə mühüm rol oynuyordu. 3-cü əsrin sonu, 4-cü əsrin əvvəllərində Albaniya yenə də böyük dövlətlərin, yəni Sasanilərlə Roma imperiyasının siyasətində mühüm yer tutmaqda davam edirdi. Bu dövrdə Sasanilər dövlətində hakimiyyət başında olan 2-ci Şapur demək ki, Albaniya ilə yaxınlaşmağa çalışır, Alban hökumdarlarını öz təsir dairəsində saxlamağa çalışırdı. Alban hökumdarlarının da əksəriyyəti bu dövrdə Sasanilərlə müttəfiqlik münasibətlərində olurdular və onlarla yaxınlığa yüksək qiymət verirdilər. Romanın isə Cənubi Qafqazda əsas dayağı ermənilər idi. Van gölü ətrafında olan erməni çarları, erməni dövlətinin başçıları Roma ilə yaxınlaşmaq, Romanın siyasətindən istifadə edərək öz torpaqlarını genişləndirmək siyasəti yeridirdilər və bu siyasət son nəticədə Roma ilə Sasanilər arasında müharibələrin yeni mərhələsinin başlanmasına gətirib çıxarırdı. Artıq hərbi əməliyyatlar qaçılmaz olmuşdu və bu əməliyyatlarda Alban qoşunları öz hökumdarlarla birlikdə Sasanilərin tərəfində, ermənilər isə öz hökumdarlarla birlikdə Romanın tərəfində iştirak edirdi. 359-cu ildə Sasani ordusu ilə Roma ordusu arasında Amid deyilən yerdə döyüş baş verdi. Nəzərdə çatdırım ki, həmin döyüşdən əvvəl Albaniyada hakimiyyət başında Arşakilər sülaləsindən olan Urnayır idi və Urnayır öz qoşunları ilə Sasani ordusunun tərkibində idi. Sasani ordusu isə Amid döyüşü ərəfəsində çox əlverişli mövqe tutmuşdu. Ağrı dağ ələ keçilmişdi. Naxçıvan şəhəri və onun ətrafındakı ərazilər Sasani ordusunun qərargahına çevrilmişdi, düşərgəsinə çevrilmişdi və bu döyüşə yaxşı hazırlıq ona gətirib çıxardı ki,
Sasani ordusu Roma ordusunu və onunla müttəfiq olan erməniləri məğlubiyyətə uğratdı. Bu qələbənin, yəni Amud döyüşündə əldə edilən qələbənin Albaniya üçün mühüm əhəmiyyəti oldu. Vaxtı ilə Romaların köməyi ilə ermənilərin işğal etdiyi ərazilər, o cümlədən Arsaq vilayəti, Marlar ölkəsi adlanan Naxçıvan və Kaspiyana vilayətləri ermənilərin əlindən alındı və yenidən Albaniya torpağının tərkibinə qatılmış oldu. Bununla belə nə Roma, nə də onların müttəfiq olan ermənilər bu məğlubiyyətlə barışmaq niyyətində deyillər. Roma imperatoru Valent Sasanilərlə yeni hərbi əməliyyatlara hazırlaşırdı və bu əməliyyatlar 371-ci ildə Dizraf ətrafında baş verən döyüşlə nəticələnmiş oldu. Nəzərinizə çatdırım ki, bu döyüşə hazırlıq məsələsində Romalılar və onun müttəfiqləri olan ermənilər daha əlverişli mövqədə idilər, onlar daha yaxşı hazırlaşmışdılar. Görünür, həmin döyüşə Sasanilərin hazırlıq səviyyəsi aşağı idi. İkinci Şapur bu məsələdə elə də böyük səy göstərməmişdi. Buna baxmayaraq, Alban çarı Urnayır yenə də Sasanilərlə birlikdə çıxış edirdi. Onun Sasanilərlə birlikdə çıxış etməsinin əsas məqsədi Albaniyanın ərazi bütövlüyünü qorumaq, Alban ərazisinin erməni işğalçılarının əlinə keçməsinin qarşısını almaq idi. Buna baxmayaraq, Dizraf döyüşü ermənilərin xeyri nəticələndi. Romanın köməyindən istifadə edən erməni çarlığı Sasani ordusunu məğlubiyyətə uğratdı. Bu məğlubiyyət Albaniyaya da təsir göstərdi. Albaniya özünün bir sıra tarixi vilayətlərindən məhrum oldu. Bu vilayətlər sırasına Kolt Vadisini, Şakaşenanı, Girdman vilayətini aid etmək lazımdır. Doğrudur, bu vilayətlər erməni çarlığının tərkibinə qatıldı, lakin bu vəziyyət uzun çəkmədi. Bir neçə ildən sonra davam etmiş, bərpa olunmuş hərbi əməliyyatlar Roma ilə Sasanilər arasında 387-ci ildə yeni sülh müqaviləsinin bağlanmasına gətirib çıxartdı. Həmin müqavilə bağlandıqdan sonra Albaniyanın vaxtının ermənilər tərəfindən işğal olunmuş əraziləri Albaniyanın özünə qaytarıldı və Alban torpaqlarının əsasını təşkil etməyə başladı. Nəzərinizə çatdırım ki, Albaniyanın torpaqlarının ermənilər tərəfindən işğal edilməsi məsələsi uzun müddət diqqət mərkəzində olmuşdu. Ermənilər bütün vasitələrlə buna cəhd göstərirlər. Onlar yalnız Romanın köməyi ilə Alban torpaqlarına sahib olmaq istəmirdilər. Onlar həm də dini təbliğatla öz məqsədlərinə çatmaq istəyirdilər. Əvvəlki hissədə qeyd elədik ki, ermənilər daha çox Paytakaran vilayətlərinə öz xristiyan təbliğatçılarını göndərir və onların köməyi ilə burada öz mövqələrini möhkəmləndirməyə çalışırdılar. Buna baxmayaraq, ermənilər öz məqsədləri nail ola bilmədi. Bu məsələdə Paytakaran vilayətinin hakimi türk mənşəli Sanatürk mühüm rol oynamışdı. O, bütün qüvvələrini səfərbər edərək ermənilərin bu vilayətə müdaxiləsinin qarşısını alırdı. O, xeyli güclənmişdi, böyük ordu toplamışdı. Öz xarici siyasətində digər tayfalarla əlaqə yaratmışdı, hunlarla ittifaqa girmişdi və həm də ermənilərə qarşı mübarizədə daha çox Sasani hökumdarlarına arxalanırdı. 337-ci ildə Sanatürk böyük ordu ilə Ermənistan çarlığı üzərinə yürüş etdi, bu ərazini tutdu və hətta bir il ərzində burada öz hakimiyyətini bərqərar etmiş oldu. Lakin onun hakimiyyəti burada uzun müddət çəkmədi. Bunun əsas səbəbi ondan ibarət idi ki, demək, erməni çarları həm Roma ilə, həm də İberlərlə ittifaqa girdilər, böyük qüvvə topladılar. Lakin Sanatürk Sasanilərdən gözlədiyi köməyi ala bilmədi. Baxmayaraq ki, bu dövrdə Sasanilər ermənilər əleyhinə müharibə aparırlar, lakin Sanatürkün güclənməsini istəmirdilər. Çünki bu hadisə, yəni Sanatürkün güclənməsi, onun hakimiyyətinin bütün Albaniyaya yayılmasına gətirib çıxara bilərdi. Bu isə
Sasanilərin Albaniyaya dair siyasətinə uyğun gəlmirdi. Belə ki, onlar öz qohumları olan Urnayrı Alban hökmdarı etmək istəyirdilər və buna görə də Sasani Türkiyə yardım göstərməkdən imtina etmiş oldular. Bu isə ona gətirib çıxardı ki, Sanatürk erməni İberroma qoşunları ilə baş vermiş döyüşdə məğlubiyyətə uğradı və öldürüldü. Bununla belə Sanatürk'ün həm Albaniyanın, həm də Türk Azərbaycan tarixində çox böyük rol olmuşdu. O, öz xarici siyasətində, xüsusilə Ermənistana qarşı apardığı müharibələrdə Türk mənşəli Hunlardan geniş istifadə edirdi. O, Hunlarla ittifak bağlamışdı. Mənbələrin verdiyi məlumatlardan aydın olur ki, Hunlar 4 il ərzində Sanatürk'lə müttəfiq olmuş, öz ordusu ilə ona yardım göstərmiş, Paytakaran vilayətini ermənilərin hücumlarından xilas edə bilmişdi. Məhz bu siyasət bütövlükdə ona gətirib çıxardı ki, erməni çarlarının Azərbaycan torpaqlarını müdafiə işğal etmək cəhdləri tamamilə iflasa uğramış oldu. Erkən orta əsrlər dövründə Albaniyada dini vəziyyət necə idi? Nəzərinizə çatdırım ki, hələ erkən orta əsrlərin başlanğıcında, ilk illərində Cənub Qafqaz ərazisində xristianlıq yayılmağa başlamışdı. Biz bunun haqqında orta əsrlər tarixində danışmışıq, öyrənmişik ki, erməni çarları ilk növbədə xristian dinini qəbul etmişlər. Sonradan Gürcüstan ərazisində olan dövlətlər də bu dindən istifadə etmiş, xristianlığı rəsmi dövlət dini kimi qəbul etmişlər. Lakin Albaniyada vəziyyət heç də bu qonşu dövlətlərdə olduğu kimi deyildi. Albaniya ərazisində xristianlıq heç də geniş yayılmamışdı və bu son nəticədə ona gətirib çıxarmışdı ki, Alban əhalisinin bir qismi xristian, bir qismi köhnə dinlərini saxlayırdılar, bir qismi isə hətta atəşpərəsliyin təsirinə məruz qalmışdı. Nəzərdə çatdırım ki, istər Roma, sonra isə Bizans imperatorları Albaniya ərazisində xristianlığı yaymaqla öz mövqelərini möhkəmləndirməyə çalışırdılar. Bu dövrdə Albaniya artıq Sasani imperiyasının tərkibində idi və bu vəziyyət şübhəsiz ki, Sasani imperatorlarının fəaliyyətinə də təsir göstərməli idi. Erkən orta əsrlər dövründə Albaniya ərazisi Sasani imperiyasının tərkibinə daxildi və şübhəsiz ki, bu məsələ, yəni xristianlığın Albaniyada təbliği məsələsi Sasani imperatorlarının siyasətindən, diqqətindən kənarda qala bilməzdi və buna görə də Sasani hökmdarları bu məsələdən maksimum yararlanmağa çalışırlar. Nəzərə çatdırım ki, əgər Sasani imperatoru 1-ci Yezdəgerdin dövründə xristianlara loyal münasibətlər bəslənilirdi, onlar təqib olunmurlar, əksinə 1-ci Yezdəgerd çalışırdı ki, xristianların xidmətindən istifadə etsin. Lakin 2-ci Yezdəgerdin dövründə vəziyyət əsaslı şəkildə dəyişdi. O başa düşürdü ki, xristianlığın yayılması Albaniyada Roma təsirinin və sonradan Sasani təsirinin güclənməsi deməkdir. Buna görə də onun əmri ilə bütün demək xristian dininin təbliğatçılarının fəaliyyəti qadağan olundu. Xristian dininin yayılmasının qarşısı alındı. Hətta xristianlığı qəbul etmiş əhali və hakimlər öz dinlərindən döndərilməyə məcbur edildi. Məsəl üçün, 2-ci Yezdəgerd hakimiyyətə gəldikdən sonra Qafqazın bir çox hakimlərini, o cümlədən Alban çarı 2-ci Vaçeni Tesfon şəhərinə çağırdı və onları xristianlıqdan imtina edərək atəşpərəsliyə keçməyə məcbur etdi. Vilayət hakimləri də belə bir addım atmağa məcbur edildilər. Bununla belə Albaniyada vilayət hakimlərinin əksəriyyəti öz dinlərini, yəni xristianlığı saxlayır və yalnız üzdə atəşpərəst ayinlərini yerinə yetirməklə Sasani hakimlərini aldatmağa cəhd göstərirdilər. Bunu, lakin elə hakimlər də var idi ki, onlar atəşpərəstliyi yaymağa çalışırdılar, baxmayaraq ki, onlar vaxtı ilə özləri xristian olmuşlar. Misal üçün, Sünük hakimi Vasak bu məsələdə xüsusilə böyük canfəşanlıq göstərirdi və öz ərazisində atəşpərəstlik dinini yaymaq üçün fəaliyyət göstərmiş olurdu. Erkən orta əsrlər dövrü həm də Albaniyada feodal münasibətlərinin təşəkkül tapdığı, inkişaf etdiyi bir dövrdür. Artıq 4-6-cı əsrlərdə feodalın cəmiyyətinin əsas sinifləri formalaşmışdı
feodallar və kəndlər formalaşmışdı. Feodalın cəmiyyətinin əsas istehsal vasitəsi olan torpaq üzərində feodal mülkiyyəti bərqərar olmuşdu və bütün bunlar demək ki, Albaniyada feodal cəmiyyətinin daha dərinlərə kök atılmasına gətirib çıxarırdı. Nəzərinizə çatdırmaq istərdim ki, erkən orta əsrlər dövründə Albaniyada feodalların iki əsas qrupu var idi. Biz bunun haqqında orta əsrlər tarixində də sizinlə danışmışıq və göstərmişik ki, iri feodallar burada patriklər adlanırdı, xırda və orta feodallar isə demək azadlar adlanırdı. Patriklər irsi torpaqlara sahib olan feodallar idi. Onların vəziyyəti daha güclü idi. Azadlar isə patriklərdən vassal asıllığında olan xırda və orta feodallar idi. Nəzərinizə çatdırım ki, azadlar bu xidmət müqabilində əldə etdikləri imtiyazlar müqabilində bir sıra vəzifələr yerinə yetirməlidirlər. Misal üçün, onlar həm Sasani və yaxud da ki, Alban ordusunda xidmət etməlidirlər. Onlar həmin hökmdarların sarayında vəzifə tuturdular. Lazım gəldikdə onlar silahlı qüvvə ilə Alban və Sasani hökmdarlarının ordusunda vuruşmalıydılar və qeyd elədiyimiz kimi azadlar bunun müqabilində xostaq adlanan şərti torpaq mülkiyyəti alırdılar, həm də onlar can vergilərindən də azad edilirdilər. Yalnız xidmət müddəti başa çatdıqdan sonra şərti torpaqlar onların əlindən alınırdı. Kəndlərin vəziyyəti bu dövrdə heç də yaxşı deyildi. Ümumiyyətlə, kəndlər bir neçə qrupa bölünürdülər. Kəndlərin əksəriyyətini demək, azad icmaçı kəndlər təşkil edirdilər. Lakin artıq erkən orta əsrlər dövründə getdikcə torpaqdan məhrum olan torpaqsız, təsərrüfatsız kəndlərin də sayı artmağa başlamışdı. İstər 4-cü, istər 6-cı əsrlərə aid olan mənbələrdə belə kəndlər haqqında ətraflı məlumat verilirdi. Bununla belə Albaniyada kəndlər iqtisadi cəhətdən asılı vəziyyətdə olsalar da şəxsən azad idilər, daha doğrusu Albaniyada təhkimçilik hüququ yayıla bilməmişdi. Əhali əldə etdiyi məhsulları məhsullara görə, torpaqdan istifadə etdiklərinə görə demək vergi ödəyirdilər və bu vergilər qeyd elətdiyimiz kimi özünün ağırlığına görə fərqlənirdilər. Xüsusilə Sasani hökmdarlarının vaxtaşırı keçirdikləri vergi islahatları bu sahədə vəziyyəti ağırlaşdırırdı. Nəzərinizə çatdırım ki, erkən orta əsrlər dövründə Albaniyada cüzi də olsa qul əməyindən istifadə olunurdu. Qulların meydana gəlmə mənbəyi əsasən ayrı-ayrı dövlətlərlə aparılan müharibələr zamanı əldə edilən əsirlər idi. Lakin yenə də nəzərinizə çatdırıram ki, qul əməyi erkən orta əsrlər dövründə Albaniyada elə də geniş miqyas ala bilməmişdi.